Ermənistan rəhbərliyinin son günlərdə Azərbaycana qarşı artan təcavüzkâr ritorikasını qətiyyətlə pisləyirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə Ermənistan prezidentinin iddialarını şərh edərkən bildirib. Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin irəlilədilməsi istiqamətində artan beynəlxalq səyləri heçə sayan bu kimi bəyanatlar bölgədə vəziyyətin qəsdən gərginləşdirilməsinə xidmət edir. Həm işğal dövründə, həm də 2020-ci il müharibəsindən sonrakı dövrdə təcrübə göstərib ki, Ermənistan tərəfi adətən hərbi təxribatlar törətməzdən əvvəl məsuliyyəti Azərbaycan tərəfinin üzərinə atmaq məqsədi ilə bu kimi kütləvi dezinformasiya kampaniyası həyata keçirir. Azərbaycanlılara qarşı 30 il müddətində etnik təmizləmə və kütləvi qırğınlar törətmiş, ərazilərini 30 il müddətində işğal altında saxlamış, şəhər vəkədləri viran qoymuş Ermənistanın rəhbərliyinin Azərbaycanın etnik təmizləmədə və müharibə ritorikasında təkcirləndirməsi saxtakarlıq nümunəsidir. Nazirlik rəsmisi həmçinin qeyd edib ki, bölgədə sülhün bərqərar olması üçün Ermənistan rəhbərliyi təcavüzkâr ritorikadan əl çəkməli, Azərbaycanın ərazi bütövlüyünə qəsd və daxili işlərinə qarışmaq kimi təcavüzkâr fəaliyyətlərə son qoymalıdır.